Deməli, ölkə prezidentinin dünən verdiyi sərəncamdan 25 il nazir olmuş bir şəxs vəzifəsindən azad olundu. Sizcə bu sadəcə digər nazirlərində yerlərə dəyişirdi? Sadəcə bu imitasiya idi, yoxsa islahat idi? Yox, mən bunu nə imitasiya, nə islahat hesab eləmirəm. Bu, prezidentin səlahiyyətində olan kadr dəyişiklikləridir. Və nəzərə alsaq ki, Ramil Usubov heç də az mühüm və az məsul olmayan bir vəzifəyə gətirilibdir. Hüquq mühafizə orqanları sistemində siyasətin dəyişməyəcəyinə bu bir işarətdir. Və digər dəyişikliklərlə birlikdə düzdür, pesimist proqnozlar da var ki, bu kadr dəyişiklikləri sərt kursun davam etdiriləcəyinə işarədir. Amma biz istəyərdik ki, bu daha çox ən azı nəzəri baxımdan mümkün görünən sosial, siyasi və iqtisadi sahədə ciddi dəşkilatlara, ciddi dəyişikliklər üçün bir təminat tədbiri kimi olsun. Ölkə ciddi dəyişikliklər üçün mərhələsindədir və labüddür bu cür dəyişikliklər və bunların əlbəttə ki, xaos olmadan, gərginlik yaşanmadan baş verməsi stabillik tələb eləyən bir məsələdir. Amma ciddi köklü islahatlar o cümlədən bütün sahədə, bütün istiqamətlərdə sistem halında, siyasi, sosial və iqtisadi islahatlar olmasa da heç bir cür sərt nəzarət, sərt təqib tərəfdarları vasitəsilə də stabillik qoruyub saxlamaq mümkün deyil. Yəni, bunlar bir-birinə bağlı məsələlərdir. Mən daha mühüm hesab edirəm sosial, iqtisadi, siyasi, xarakterli, köklü islahatların baş verəcəyini. Yalnız bu halda ölkədə həqiqətən davamlı, ardıcıl bir tərəqqiyə, inkişafa və həm də təhlükəsizliyə nail olmaq mümkündür. Bəy, bir şey soruşum. Bir müddət öncə deməli, gömrük komitəsinin rəhbəri çıxarıldı və başqa bir nazir, bir komitəyə başqa bir adam gətirildi və söz gəzirdi ki, həmən keçmiş nazir, Fövqəladə Hallar naziri, həmən komitəyə yenə özü nəzarət edir. Sizcə Ramil Usubov təhlükəsiz komitəsinə gedərkən polis orqanlarına nəzarətini saxlayacaqmı özərində? Hər halda nə qədər ki, Təhlükəsizlik Şurasının katibidir, demək ki, onun heç bir təsiri olmayacaq, doğru olmaz. Yəni, olacaq.